Koronavirus pandemiyasının yayıldığı bir dövrdə evdə vacib olan tibbi ləvazimatlardan biri də termometrdir. Bəs şəxsi istifadə üçün ən etibarlı istilik ölçən cihaz hansıdır? Rusiyalı ürək damar cərrahı və kardioloq Vladimir Xaraşov bununla bağlı öz tövsiyələrini verib. Onun sözlərinə görə, infraqırmızı istilik ölçənin qiyməti nisbətən bahadır. Mütəxəssis qiymətinin münasibliyi və qızdırmanı ölçmə dəqiqliyinə görə elektron termometrə üstünlük verməyi tövsiyə edib. Bəzi insanlar hələ də elektron cihazlara etibar etməyi öyrənməyib. Lakin bugün üçün ən dəqiqi elə bu cihazlardır. Bununla belə, həkim ənənəvi cibə termometrlərinin də temperaturu dəqiq göstərdiyini deyib. Ancaq içindəki təhlükəli maddəyə görə onlarla ehtiyatlı davranmaq lazımdır. Cibə termometrinə malik olmaq sadəcə təhlükəlidir.